Yubileyim ərəfəsində mənə ən böyük hədiyyəni Prezident İlham Əliyev etdi. Hörmətli Prezidentimiz mənə iki otaqlı mənzil hədiyyə edib. Düşünürəm ki, bundan gözəl və dəyərli hədiyyə ola bilməz. Biqaz xəbər verir ki, bu sözləri Open Aza açıqlamasında bu gün 80 yaşı tamam olan görkəmli kino xadimi Aydın Kazımzadə deyib. O bildirib ki, yubileyi ilə bağlı yanvarın 24-də Azərbaycan Film Kino Studiyası və Film Fondunun təşəbbüsü ilə Dövlət Film Fondunda tədbir keçiriləcək. Yeni işlərə gəlincə isə hazırda xatirələr kitabını yazıram. Yazdıqca nələr üzə çıxır? Sən demə, kino aləmi yaxşı mənada böyük həngamədir. Maraqlı kitab alınacaq.